Hamıya salam, kanalıma hoş gelmişsiniz. Bugün sizlerle beraber asan ve dadlı kek reseptlerini paylaşacağım. Hazır size geçecek reseptine. İlk önce 4 adet yumurta ve 1 stakan pesto əlavə edək. Bunu az-az əlavə edək ki, yaxşı tutulsun. Bunu tam əlavə edək. Yaxşıca qarışdıraq, sonra gələk. Aha dostlar, çıxdım. Beləncə. Bax, köpük olmalıdır. Bunu mən mikserlə çıxdım. Gördüğünüz gibi kolum yoruldu. Mikserlə çıxdım. Siz də mikserlə çıxa bilərsiniz. İndi bir çimdik düz əlavə edək. Azca. Çünki şey dadı gəlməsin deyə. Yumurta iyi gelmesin diye bir paket vanilya əlavə edirik. Yaxşıca bunları stakandan bir barmaq yukarıda yağ. Yani bu 200 milligramdır bu. Elə bir 60 gram deyək də biz. 60 gram 50 gram yağ deyirəm. Baxın, qıvama. İndi isə qatığı qabartmanı çözək. Biraz belə çəkək. Qatıq şişdir. Mən bundan öncə dedim ki, qabartmanı qatıq. Yaxşı olsun. Amma bu qatıq köpür. Bir daşlar. Ay daşlar. Yalnız oynayacağını. Şimdi oldu belə bir kıvamda. Baxın. Gördünüz mü? Belə bir kıvamda olmalı. Biz bunu indi un məsələsinə. Yani benim bilmediğim məsələyə. Ama abone olmak işaretini unutmayın ha. Yani kanalıma abone ol. Yani buradan çıkacak bir yerden. Ama dedi bu kadar da tök. Gelin tökək. Yani istiyorum işte kondimente de hiç. Bu kadar, tam bu kadar. Bildiğim asit kıvamı. Olmadı. Doğru demişim. Yani elə o kadar da töktüm, bitti. Şimdi son kıvamını gösterdim, sonra qablaşdırmaya keçəcəm. Bundan son kıvam belə olmalı. Ben bunu tek doldurana kadar neçə saat çəkəcək. Ben bunu doldurup köməklərdə töktük. Belə oldu. Bu şekilde 250 ortası derecede fırına koyup pişmeye gözleyeceğiz. Şimdi fırına koyup gəlirəm. Aha dostlar, kek istərimiz çok güzel oldu, çok möhtəşəm. Görsədək. Baxın. Mən beləncə ilə dadına baxaq. Möhtəşəm. Möhtəşəm. Yani içi çok